Salam, hər vaxtınız xeyir olsun. Gün Astavaya baxırsınız. Studiyada Aynur Zahid. Əvvəlcə aprelin 16-sı Hicri Şəmsi təqvimi ilə Fərvərdin ayının 28-ni olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Həbsxanalarda daha 9 məhkum edam edildi. Qrossi İranın nüvə obyektlərini vurulacağından nigarandı. İran PUA-larının izlənilməsində İsrailə köməkliyi edilib. Türkiyə-Azərbaycan Universiteti yaradılır. Zelenski, Rusiyanın hücumlarına tab gətirmək üçün silah sursatımız yoxdur. İndi isə daha ətraflı. İsfahan, Məşəd, Həmədan və Zəncan şəhərlərinin həbsxanalarında saxlanan daha 9 məhkum edam edilib, bu barədə insan haqları müdafiəçiləri məlumat yayıb. Edam edilənlərin narkotik maddələrin alveri və qətildə günahlandırıldıqları bildirilib. Eyni halda Kərəz və Rəş şəhərlərinin həbsxanalarında 6 məhkum edam qabağı hazırlıq üçün tək adamlıq kameralara köçürülüb. Qətildə ittiham olunan 30 yaşlı Əfqanistan vətəndaşı Əbuzar Salimin də adı edam edilənlər siyasında var. Qeyd edək ki, 2023-cü ildə İran həbsxanalarında 834 məhkum edam edilib və bu öncəki illə müqayisədə 43% çoxdur. Davam edirik. Amerika Birləşmiş Ştatları BMT Təhlükəsizlik Şurasında İranın İsrailin hərbi obyektlərinə hücumu ilə bağlı sənəd yayıb. Bu barədə Amerika Birləşmiş Ştatlarının BMT-dəki daimi nümayəndəsinin müavini Robert Wood deyib. BMT Təhlükəsizlik Şurasına göndərdiyimiz sənədin cavabını gözləyirik deyə Wood bildirib. O sənədin mətnini açıqlamayıb, hücumla bağlı cavab tədbirləri olmalıdır. Sənədə maksimum dəstək istəyirik deyə diplomat qeyd edib. İranın İsrailə hücumundan əvvəl Amerika Birləşmiş Ştatlarının yaxın şərqə gətirilən hərbi avadanlığı bölgədə saxlanılacaq, bunu Pentagonun sözçüsü Sabrina Singh deyib. Bölgədəki qüvvələrimizi qorumaq və İsraili müdafiə etmək üçün lazımi tədbirləri görəcəyik deyə o bildirib. Singh, Birləşmiş Ştatların öz qüvvələrini müdafiə etmək və bu təhdidlərə cavab vermək üçün nə lazımdırsa edəcəyini söyləyib. Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyinin sözçüsü əlavə edib ki, Amerika regionda müharibəni genişləndirmək niyyətində deyil və bölgədəki hərbi texnikasının saxlanılması sadəcə çəkindirici mesaj xarakteri daşıyır. O, bununla yanaşı bölgədə İrana bağlı proksi qüvvələrin bundan sonra atacaqları addımlara görə cəzalandırılacaqlarını qeyd edib. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin rəhbəri Rafael Grossi İsrailin gözlənilən cavab hücumu zamanı İranın nüvə obyektlərinin vurulacağından nigaranlığını ifadə edib, bu barədə Əl-Ərəbiyyə məlumat yayıb. İran bazar günü təhlükəsizlik məsələlərinə görə nüvə obyektlərini tətil etdi. Obyektlərin aprelin 15-də yenidən fəaliyyətə başlamasına baxmayaraq, vəziyyətin tam sabitləşməsinə qədər Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin müfəttişlərinin obyektlərdən uzaq qalmalarına qərar vermişik deyə Grossi bildirib. Bununla eyni vaxtda İsrail mediası bu ölkənin cavab zərbələri zamanı İranın nüvə obyektlərinin hədəf alınacağı barədə məlumatlar yayıb. Təhlükəsizlik məsələləri ilə əlaqədar İtaliyanın Tehrandakı konsulluğu 2 günlük bağlanıb, bu barədə İtaliyanın Xarici İşlər Naziri bildirib. Konsulluq bölməsi ehtiyat tədbirlərinə görə 2 günlük bağlanıb, səfirlik normal rejimdə fəaliyyətini davam etdirir, deyə İtaliya Xarici İşlər Nazirliyinin sözçüsü bildirib. Xarici İşlər, Beynəlxalq Əməkdaşlıq Naziri və İtaliyanın Baş Nazirinin müavini Antonio Tajaninin daha sonra parlamentin hər iki palatasının Xarici İşlər və Müdafiə Komissiyalarının birgə iclasında çıxışı zamanı bildirib ki, konsulluq şöbəsi personalın təhlükəsizliyini təmin etmək üçün bir neçə gün ərzində bağlanıb. Bütün fəaliyyətlər, o cümlədən konsulluqlar səfirlikdə cəmləşib, deyə Tajani deyib. O, eyni səbəblərdən Tehranda bir İtaliya məktəbinin distant təhsilə keçdiyini də bildirib. Nazir İranın paytaxtında 400-ə yaxın İtaliyalının yaşadığına aydınlıq gətirib. Biz İsraildə, Fələstin ərazilərində, Yordaniyada, Livanda, İranda vətəndaşlarımızın təhlükəsizliyini təmin etməklə gecə-gündüz məşğuluq, diplomatlarımız hər yerdə işləyir və yardım göstərməyə hazırıq, deyə Tajani əmin edib. The Wall Street Journal qəzeti Amerika Birləşmiş Ştatları və Qərb mənbələrinə istinadən qarşıdakı birinci gün, yəni aprelin 22-sinədək İranın vurulacağını yazıb. New York Times qəzeti də ölkənin digər bir rəsmisinin sözlərinə istinadən vaxtı və necəliyi dəqiq bəlli olmasa da İsrail tərəfindən İrana mütləq həmlə olunacağını yazıb. Xatırladaq ki, keçmiş baş nazir Neftali Bent ölkəsi tərəfindən İrana qəti, ağır və tez bir zamanda reaksiya verilməsi vacibliyi barədə fikirlərə qoşularaq Oktopusun Tehranda başı vurulmalı olduğunu deyib. Həmçinin İsrailin müharibə kabinetinin naziri Benny Gantz İsrailə həmlə etdiyinə görə İran əlverişli vaxt və yolla acısını çəkəcəyini vurğulayıb.
Yeri gəlmişkən, İsrail hərbi hava qüvvələrinin İrana yönəlik hücumlar üçün apardığı hazırlıqlar tamamlanıb. Bu barədə İsrailin Kan telekanalı məlumat yayıb. Bildirilib ki, İsrail hərbi hava qüvvələri İrana lokal xarakterli regional konfliktə gətirməyəcək hücum planlaşdırır. Eyni zamanda Təl-Əviv bu münaqişə fonunda Qəzadakı proseslərin arxa plana keçməsini istəmir. İsrail rəsmiləri İranın öz torpaqlarından hücum etməklə qırmızı xətti keçdiyi və buna cavab verməyin məcbur olduğunu qeyd edirlər. Bundan əlavə hücumun konkret hansı formada olacağı söylənməsə də, suyu qəsd əməliyyatları və ya elektron hücum da istisna edilmir. İsrailin İrana ehtimal edilən cavab zərbələri zamanı bu ölkənin nüvə obyektləri hədəf alınacaq və kiber hücumlar ediləcəyi bu barədə isə İsrail mediası məlumat yayıb. Bundan əlavə hücumun konkret hansı formada olacağı söylənməsə də sui-qəsd əməliyyatları və ya elektron hücumda istisna edilmir. İsrailin Xarici İşlər Naziri İsrail Kats 32 ölkəyə məktub yazıb. Onları İranın raket proqramına sanksiya qoymağa çağırıb. Bu barədə Kats X paylaşımında bildirib. O, Tehranın həftə sonu İsrailə hücumundan sonra həmin ölkələri İranın raket proqramına qarşı sanksiyalar tətbiq etməyə və İslam İnqilabı Keşikçiləri Korpusunu terror təşkilatı kimi tanımağa çağırıb. O, İrana qarşı siyasi hücuma rəhbərlik etdiyini vurğulayıb. Erdoğan İran PUA-larının izlənməsində İsrailə köməkliyi edib. Xəbəri ölkənin Xarici İşlər Naziri Əymən Ələsəfədi təsdiqləyib. Ölkəmizin səmasına keçən nə varsa bizim hava sərhədlərimizi pozur və düşünürük ki, oradan üçün təhlükəlidir deyə Əl-Səfədi CNN televiziyası ilə müsahibəsində deyib. Nazir həmçinin əlavə edib ki, biz bu təhlükələrə xitam vermək üçün imkanımızda olan tədbirləri görməliyik. Bu isə gördüyümüz həmin tədbirdir. Bizim üçün İordan və vətəndaşlarının qorunması prioritetdir. Xatırladaq ki, Əl-Hədəs televiziyası İranın atdığı və qüsura görə düşmüş bir raketin qalıqları görüntüsünü yayaraq onun İordan ərazisinə düşdüyünü bildirib. Buraxılışımız davam edir. Türkiyə, Azərbaycan Universitetinin yaradılmasına dair anlaşma memorandumu təsdiq edilib. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Fərmana əsasən Türkiyə-Azərbaycan Universitetinin yaradılmasına dair anlaşma memorandumu təsdiq edilib. Anlaşma memorandumu qüvvəyə mindikdən sonra Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyi onun müddəalarının həyata keçirilməsini təmin edəcək. Xarici İşlər Nazirliyi anlaşma memorandumunun qüvvəyə minməsi üçün zəruri olan dövlət daxili prosedurların yerinə yetirildiyi barədə Türkiyə Respublikası hökumətinə bildiriş göndərəcək. Vətən müharibəsi və antiterror əməliyyatı nəticəsində biz bugün öz su mənbələrimizə tam sahib olmuşuq. Hər şeyi planlı şəkildə edirik ki, hər qarış torpaqdan maksimum səmərə götürək. Bu sözləri Prezident İlham Əliyev Hacı Qabul rayonunda yenidən qurulacaq Şirvan suvarma kanalının təməl qoyma mərasimindəki çıxışında deyib. Vaxtilə Ermənistanın təkcə bizim torpaqlarımızı deyil, resurslarımızı da işğal etdiyini xatırladan dövlət başçısı bildirib. Qarabağ və Şərqi Zəngəzurda mövcud olan su resursları bizim ümumi su resurslarımızın 25%-ni təşkil edir. Bu su resurslarının əsas xüsusiyyəti müsbət tərəfi odur ki, bunlar daxili mənbələr hesabına formalaşan su resurslarıdır. Prezident qeyd edib ki, Qarabağın və Şərqi Zəngəzurun su resursları daxili mənbələr olduğu üçün bunun xüsusi əhəmiyyəti var. Qarabağ və Şərqi Zəngəzur torpaqlarında ən müasir texnologiyaların tətbiqi nəticəsində həm taxılçılıq, həm meyvə Çilik, postançılıq, üzümçülük geniş vüsət alacaq. Həmin ərazilərin Azərbaycanın ən gözəl yerlərindən biri olduğunu vurğulayan dövlət başçısı qeyd edib. Kənd təsərrüfatı üçün yararlı torpaqların, su resurslarının, çayların, bulaqların, yaylaqların mövcudluğu həm heyvandarlıq, həm də bitkiçilik üzrə çox böyük imkanlar yaradır. Biz hər şeyi planlı şəkildə edirik ki, hər qarış torpaqdan maksimum məhsuldarlıq, maksimum səmərə götürək və bunu edəcəyik. Dünya gündəmi ilə davam edirik. Rusiyanın hücumlarına tab gətirmək üçün yetərincə silah sursatımız yoxdur. Buna görə də qarşı tərəf bizi hər gün daha da geri çəkilməyə məcbur edəcək bu fikirləri Ukrayna prezidenti Vladimir Zelenski bildirib, o həmçinin ölkəsinin danışıqlara hazır olduğunu da deyib. Bildirilib ki, onların müzakirələr aparacağı tərəf Rusiya olmayacaq. Çünki rəsmi Moskva bundan dəfələrlə imtina edib. Onların bəyanatları, eləcə də kəşfiyyat məlumatları bunu deməyə əsas verir. Biz başa düşürük ki, Rusiya prezidenti Vladimir Putin bizimlə danışıqlar masasına oturmağa hazır deyil. Çünki Putin üçün istənilən danışıq qələbə anlamına gəlmir. Ukrayna lideri əlavə edib ki, hazırda ordunun nəzarətindəki ərazilərin effektiv müdafiəsi üçün ordu Rusiya silahlı qüvvələrinin hərbi təchizat səviyyəsinə çatdırılmalıdır. Hazırda artilleriya mərmiləri arasındakı fərq belədir. Tutaq ki, bizim bir mərmimiz varsa, Rusiyada bu say 10 ədəddir.
Bu cür fərqlə qarşı tərəfin hücumlarına davam gətirmək mümkündürmü? Biz qərbdən 500 qırıc istəmirik. Yeri gəlmişkən Rusiyanın malik olduğu qırıclardan sadəcə 300 ədədi Ukrayna ərazisində istifadə olunur. Biz sabahı düşünməli olsaq da, növbəti ilin hadisələrindən hər kəs xəbərsizdir. Ölkəmizə hansı formada dəstək veriləcəyindən xəbərsizik, deyə Zelenski belə deyib. Mədəniyyət xəbərlərinə nəzər salaq, Taymaz qısa metrajlı bədii filmi Hindistanın Beynəlxalq Uşaq Filmləri Festivalı 13-cü Cimiyes tədbirində yayımlanmağa vəsiqə qazanıb, filmin rejissorluğunu Məryəm Əsgəri dəstgirt edib. Film aprelin 16-sı və 20-sində Sülh Teatrında ekrana veriləcək. Həmçinin bədii əsərin beynəlxalq yayımı Zəhra Türkmənli vasitəsilə olunacaq. Hindistanın Beynəlxalq Uşaq Filmləri Festivalı aprelin 15-dən başlamaqla 21-nədək davam edəcək. Laureatların nağd mükafat və qızıl sertifikatla təltif olunacaqları nəzərdə tutulub. İdman xəbərləri ilə davam edirik. Aprelin 13-dən 14-nə keçən gecə İranın İsrailə raket və PUA-larla hücumu və Təl-Əvivin buna cavab verəcəyi ehtimalından sonra Təbrizin Traktor futbol komandasının İspaniyalı baş məşqçisi Paco Jiménez klubdan ayrılmağa qərar verib. Bu barədə Traktor klubunun baş direktoru Huşəng Nəsirzadə açıqlama verib. İran mediası baş məşqçinin istefa səbəbini Traktorun son qarşılaşmada İsfahan təmsilçisi qarşısında 4-1 hesablı məğlubiyyəti ilə əlaqələndirməyə çalışsa da, Nəsirzadə bu iddiaları təksib edib. O, Paco Jiménez-in siyasi və təhlükəsizlik məsələlərinə görə istefa tələb etdiyini söyləyib. Jiménez siyasi səbəblərə görə komandadan ayrılmaq qərarına gəlib. Ölkədə təhlükəsizlik problemi olmasa da, bəziləri bu barədə fərqli düşünür, deyə Nəsirzadə bildirib. Bununla yanaşı Traktor komandasında oynayan Braziliyalı Gustav Wagner də İranı tərk etmək qərarına gəlib. Huşəng Nəsirzadənin sözlərinə görə, Braziliyanın İrandakı səfirliyi Gustav Wagner-dən İranı tərk etməsini istəyib. İctimai dairələrdə Traktor futbol komandasının baş məşqçisi vəzifəsinə təyin edilmək üçün Yəhya Gülməhəmmədi, Rəsul Xətibi, Fərhad Məcidi və Türkiyəli Ərtuğrul Sağlam kimi baş məşqçilərin adları çəkilir. Təbrizin Traktor komandasının tərəfdarı Əhəd Lalənin dəfn mərasimində qarşıdurma yaşanıb, bu barədə yerli sosial media fəalları məlumat yayıb. Bildirilib ki, mülki geyimli məmurlar və yarım hərbi bəsic qüvvələrinin üzvləri Traktor komandasının bayraqları ilə dəfn mərasiminə qatılanlara hücum edib. Onlar bir neçə nəfəri yaralayıb, Traktor bayraqlarını yığıb aparıb və çox sayda şəxsin dəfn mərasimində iştirakına mane olublar. Qeyd edək ki, aprelin 12-si İran Premier Liqasının 23-cü həftəsinin oyunları çərçivəsində Təbrizin Traktor komandası ilə İsfahanın Zobahən komandaları qarşılaşıb. Təbrizin Səhənd stadionunda keçirilən görüşdə rəqib komandanın 4-1 hesablı qələbəsindən sonra Əhəd Lalə ürək tutması diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Ağır şok keçirən Traktor tərəfdarının həyatını xilas etmək mümkün olmayıb və o dünyasını dəyişib. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Həbsxanalarda daha 9 məhkum edam edildi. Qrossi İranın nüvə obyektlərini vurulacağından nigarandı. İran PUA-larının izlənilməsində İsrailə köməklik edilib. Türkiyə-Azərbaycan Universiteti yaradılır. Zelenski, Rusiyanın hücumlarına tab gətirmək üçün silah sursatımız yoxdur. Belə, hörmətli tamaşaçılar, bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidilə, salamat qalın.